Bismillahi və salatu və salamu alə Rasulillah və alə alihi və ashabihi və mən təbiəhum və mən təbiəhum bi ihsanin ilə yevmiddin əmə ba'd. Sünnələr, ədəb əxlaq dərsimiz davam edir Allah təala izni ilə. Keçən dərsdə xəstəni ziyarət etmək haqqında danışdıq. Ziyarət nədən ibarətdir? Və yaxud da xəstəlik dedikdə nəzərdə nə tutulur və xəstəliyin növləri, Quran-ı Kərimdə xəstəlik ləfzinin neçə mənada gəlməsi və xəstəni ziyarət etmək hökmü, ondan sonrasına həmçinin xəstə ziyarət etmək ədəbləri və bu barədə gələn hədisləri, bəzi hədisləri zikir etdik. Bugünkü dərsimizdə də inşallah Əzizə və Cəllə xəstə ziyarət edənin əldə etdiyi savab və xəstə ziyarəti xəstəni ziyarət etməkdə olan faydalardan söhbət açacaq Allah subhanahu wa ta'alənin izni ilə. Savaba gəldikdə isə Thəvbən radiyallahu anhudan gəlir. Thəvbən radiyallahu anhudan gəlir. Bilirsiniz, Thəvbən radiyallahu anhudan özü Peyğəmbər sallallahu əleyhi və səlləmə çox yaxın olan sahabələrdən biri olur. Thəvbən radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləmə xidmətçilərindən, yəni daima Peyğəmbər sallallahu əleyhi və səlləmə xidmət edənlərdən olur. Deyir ki, qala Rasulullah sallallahu əleyhi və səlləm və yaxud deyir ki, an Rasulullah sallallahu əleyhi və səlləm Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında belə dediyini eşitdim. Mən adə məridan, mən adə məridan ləm yəzəl fi xurfətül cənnə. Qilə, ya Rasulallah, o mə xurfatul cənnə qalə cənəhə. Kim xəstəni ziyarət eləyərsə, o cənnətin fi xurfatul cənnə, yəni xurfatul cənnə deyən bir yerdə olacaq. Soruşurlar ki, ya Rasulallah, o mə xurfatul cənnə qalə cənəhə. Xurfatul cənnə nədir? Deyir ki, cənnətin içində olacaq. Bax, cənnətin yanında olacaq. Bax, cənnətin, cənnətin ortasında olacaq. Əli radiyallahu gəlir həmçinin Peyğəmbər s.ə.vələ soruşurlar, deyir ki, Səmiyyətü Rasulullah s.ə.vələ yəqul, Peyğəmbərin belə dediyini eşitdim, Məmin muslimin yaudu muslimən qadvətən illə sallə aleyhi 70,000 mələkin həttə yumsi və in adəhu aşiyyətən illə sallə aleyhi 70,000 mələkin həttə yusbih və kənə ləhu xarifun fil cənnə və kənə ləhu xarifun fil cənnə. Peyğəmbər s.ə.v. buyurur ki, əgər bir müsəlmanı səhərlər ziyarət edərsə, səhər bilirsiniz, fəcrin doğanından zöhrə kimi fəcr sayılır. Zöhrdən ta sübh açılana kimi, sübh vaxtı girənə kimi axşam sayılır. Hayır ki, Peyğəmbər s.ə.v. deyir ki, kim səhərlər xəstə bir müsəlmanı ziyarət edərsə, axşamlayana qədər, hətta belə götürək, belə deyək. Zərərli yoxdur, bu istilahlardır, təriflərdir. Yəni, fəcrin doğuşundan günün batışına qədər. Allahın rəhməti böyükdür. Kim səhərlər bir müsəlman xəstəni ziyarət edərsə, axşamlayana qədər ona 70,000 mələk dua eləyər. Yəni, sən xəstə ziyarət edirsən səhər, xəstəni gəl ziyarət edirsən, 70,000 mələk, 70,000 mələk sənə dua eləyər, sən axşamlayana qədər. Kim axşam xəstəni ziyarət edərsə, səhərləyənə qədər 70,000 mələk onun üçün dua eləyər. Və onun cənnətdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Və kənə ləhu xarifun fil cənnə, və kənə ləhu xarifun fil cənnə."
Nə deməkdir xarifun fil cənnə? Yəni, onun üçün cənnətdə cənnətin saxlanmış meyvələrindən bir pay olar. Bu, bu barədə dəlillər kitab-ı sünnədə çoxdur, qardaşlar. Və bu, sadəcə sizə söylədiyim bu iki dəlil işarədir bu haqda gələn suablara. Faydalarına gəldikdə isə elm əhli çoxlu bir, yəni ki, neçə dənə xəstə ziyarət etməyin faydalarını gətirir. Çoxdur. Lakin bunların ən önəmli zikri eləyəcək. Birincisi, xəstə ziyarət etməyin birinci faydası xəstə ziyarət edən adam Allahı razı salmış olur. Nəyə görə razı salmış olur? Çünki Allahın əmrini göndərdiyi şəriəti, nazil etdiyi şəriəti tətbiq eləmiş olur. Allahın nazil etdiyi hər şəriətin, hər bir hissəsini tətbiq eləmək Allahın razılığını qazanmağının səbəblərindəndir. Ona görə Peyğəmbər s.ə.v. deyir ki, bir qul əgər nafilə ibadətləri çoxaldarsa, Allah onu sevər. Əgər bir qul nafilə ibadətləri çoxaldarsa, çünki hədisin əvvəldə nə gəldi? Allaha ən sevimli gələn, qula vacib etdiyi ibadəti qul əda eləməsidir. Və bir qul o qədər nafilə qılar ki, vacib ibadətlərdən əlavə, o qədər nafilə qılar, o qədər nafilə qılar ki, o qədər Allahın şəriətini yerinə yetirər ki, hətta Allah onu sevər. Və Allah onu sevərsə, mələklərinə də sevdirər. Əgər Allah da onu sevərsə, mələklərinə sevdirərsə, insanlar arasında o insan üçün qəbul qapısı açar. Onu insanlar qəbul eləyərlər, onu sevərlər. Onu insanlar sevərlər. Ona görə iman əhli sevir, fasıqları, fasıqlar, kafirlər, kafirlər, münafıqlar. Adətən belədir. Bir nəfərdən eşitmişsinizmi? Bir əsər varmı? Bir adam yəni yazıb ki, bir peyğəmbər sallallahu əleyhi və səlləm sahabəsi peyğəmbərdən nifrət eləsin. Olub bu şey. Bu olmayıb, qardaşlar, bu olmayıb. Peyğəmbərdən nifrət eləyən ya münafiq ya kafir olub. Müsəlman olmayıb. Çünki durum bunu insanlara bunu öyrədir. Bugün fasiqlərə baxın. Alimlərdən, dəvətçilərdən yaxşılığa əmr edib pislikdən çəkindirənlərdən nifrət eləyirlər. Nəyə görə? Çünki onların eyblərini, onların etdiyi fasiqlikləri, onların etdiyi günahları ortadan qaldırmaq istəyirlər. Onlar qoymurlar fisqin içində olsun. Çağırı deyək, gəl bura. Sən səhər namazına yatırsan olmaz. Qın ayır. Biri siqaret çəkir, çağırır deyək, gəl bura. Sən siqaret çəkirsən olmaz. O biri iç keçir, o biri, nə bilim, haramlara baxır. O biri belədir. Günahların içində olan adamlar onları çəkindirənləri sevmir. Ona görə şəriət tətbiq olan bəzi ölkələr var. Orada görürsən ki, dini təbliğ edən, dini yaşamağa çağıran insanlara qarşı görürsən ki, hərəkət var fasıqlar tərəfindən. Bir məsələ, hamı məlumdur ki, Səud Ərəbistanda əmr bir məruf və nəhinən münkar deyən hökumət tərəfindən icazə verilmiş təşkilat var. Yəni, bunlara deyilər dini polis, belə deyək, müasir dildə. Bu idarənin, bu təşkilatın əsas əməli, vəzifəsi nədir? İnsanlara hikmətlə doğru şeylər anlatmaq və insanları hikmətlə pis şeylərdən çəkindirmək. Yəni, zahir münkərləri bunlar görərlərsə, o insanları təbliğ edirlər ki, doğru işlərlə məşğul olun və pis işlərdən uzaq durun. Və bunlar çox fasiqlərə mane olurlar. Məsələ, namaz vaxtı küçələrdə gəlirsə, bir həddi bulğa çatmış bir adam, o adama deyirlər ki, sən niyə belə edirsən? Misal üçün, bir adamı yolda gedərsə maşınla deyil. Tutar ki, burada məsciddir, namaz qılırlar, bir toplum adamlar da orada oturur, məsələ, qumar oynayırlar. Ya orada oturub deyib gülürlər. Yəni, bunlar məscidin düz yanındadırlar, bunu eləmirlərsə, onu gördükdə bunlar onları yaxınlaşıb, tövsiyə edirlər ki, ibadət etmək lazımdır. Və yaxud da bir qadın hayasız şəkildə, tərbiyəsiz, əxlaqsız şəkildə libas geyinərsə, gedirlər o qadına deyirlər ki, bu cür libas Allahın qəzəbinə gətirən libasdır.
və sən möminət olmaq üçün gərək belə libas geyinəsən. Baxırıq, subhanallah, internetdə, xəbərlərdə, bəzən mümkün olduqca bu fasiqlər əldən gəldiyi qədər bu orqanı pisləməyə çalışırlar ki, bu hökumət, devlət bu orqanı iptal eləsin, aradan qaldırsın və bunlar sərbəst olsunlar bu etdiyi günahlarda. Gək qınayırlar, gək iftira atırlar, gək tən elirlər, gək qeybətindən mümətin elirlər, güya bunlar vəhşicəsinə hərəkət edirlər, bunları yolda tutanda döyürlər, bunları cəzalandırırlar, bunların dalına qaçıb evlərinə girirlər, güya bunlar bunların evlərindən sonra şey uğrayırlar. Nəyə görə? Çünki hər adam, hər əqidə sahibi özü kim olanı sevir. Hə? Siz baxın, bir adam qeybət eləyir, bir adam qeybət eləmir. Bunlar tutuşa bilmir. Bunlar axıra kim söhbət elə bilmir. Bir məclisdə mehriban ola bilmirlər. Niyə? Çünki bu adam başlayanda qeybətlə başlayır, bu adam da onu götürə bilmir. Ona deyir ki, ya qeybət eləmə, ya bərabər otmaq istəyirsən, qeybət eləmə. Olmur əmələ, gəlmir. Yəni ki, mümkün deyil. Amma ki, qeybət eləyən adam olanda, maşallah, tabarakallah, bir-birinin ağzına bal sürtürlər, bal. Mən də bal qutardı sənə, sən başlayırsan, sən yorulanda, o birisi başlayır, o bu yorulanda, o başlayır, hərəkətdir. Və yaxud da oğru insanlar, hər hansı bir günah sahibi. Görürsən ki, onlarda problemdir, iki oğru bir yerdə oturur, bu öz politikasını danışır, bu öz politikasını danışır, deyir, belə eləmək lazımdır oğruyu, o da deyir, yox, bu məsləhət deyir. Belə eləsən, birdən ələ keçərsən. Yox, belə eləsən, daha yaxşıdır. Görsən, söhbətləri söhbətdə, yəni, anlaşırlar. Çünki eyni ixtisas sahiblərdir. Deməli, əziz qardaşlarım, birinci faydası nə idi? Kim? Xəstə ziyarətinə. Xəstə ziyarətinə gedərsə, bu, Allahın bu dediyini, bu göndərdiyi şəriət tətbiq eləyərsə, Allahın razılığını qazanar. Bu, bütün müsəlmanların arzusu budur. Bütün müsəlmanların istəyi budur ki, Allahın razılığını qazansın. Allah onu sevsin. Allah təala o müsəlmanı öz mələkləri içində ansın. Bəs deyər, bir insanı Allah sevərsə, bu bütün xeyrin əvvəli və axırıdır. Bütün xeyrin əvvəli və axırıdır. Bundan yuxarı məqam ola bilməz ki, bir insanı Allah təala sevə. Ona görə sevginin ən yuxarı təbəqəsinə nə deyirlər şəriətə bilirsinizmi? Xullə. Xullə. Allah təala İbrahim peyğəmbər xəlil özünə dost seçmişdir. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Ləu ittəxəztu xəlilən, lətəxəztu Əbə Bəkrin xəlilə." Əgər mən özümə dost tutsaydım, yəni ən çox seviləsini mənə sevməyə izin olsaydı, mən Əbu Bakır ən çox sevdiyim Əbu Bakır eləyərdim. Deyir, lakin mən ən çox deyir Allah sevirəm. Xullə deyirlər, xullə. Deməli, bir insan Allahın sevgisinə nail oldusa, vəssalam. İkinci səmərələrindən, faydalarından xəstəni ziyarət etməyin. Xəstəni ziyarət etmək insanı axirəti xatırladır. Ölümü xatırladır. Ölümdən əvvəlki məqamları insana xatırladır. Və insan bu xatırlamağı ilə qəlbində yumşaqlıq hiss edir. Qəlbində yumşaqlıq hiss edir. Qəlbində olan sərtliyin bir hissəsinin ərimiş olduğunu hiss edir. Həqiqətən, qardaşlar, xüsusən də gənclik, insan sağlam olanda, insan gənc olanda sağlamlığın və gəncliyin qədərini, qiymətini bilmir. Amma özü kimi gənc olanda, gəncləri xəstə görəndə və yaxud yaşlı insanlar olsun görəndə ki, bunlar baxın, necə də xəstədirlər, necə də yatırlar. Ya Rabbi, bir gün sən də qocalacaqsan, bir gün sən də yatacaqsan, bir gün sənin də başına bunlar gələ bilər. İnsanda başlayır qəlb yumşalmağa, nazikləşməyə, qəlb incələşməyə. Amma insan bunları düşünmürsə, bunları görmürsə, yaşamırsa, o insanda
kibir deyince kibirin üstü kibir, kibirin üstü kibir, tuğyanın üstü tuğyan, naşkörlüğün üstü naşkörlük, qəlb sərtliyinin üstü qəlb sərtliyi, hər şey çoxala çoxala gedir. Ona görə bu, əsas məqsəd səbəbləri budur ki, insan gedə yoxlayan. Həmçinin də bir müsəlmanın sevinməsinə, bir müsəlmanın qəminin qüssəsinin azalmasına səbəb olar. Bəşəriyyətdə hər hamıda zürriyyət yoxdur, hamıda nəsil yoxdur, hamıda kök yoxdur, qardaşlar. Burada həmçinin önəmli olan nədir? İslam dinində olan əsas təməl məsələlərin, əsas təməl məsələlərindən, ən mühim məsələlərdən biri nədir? Ümumi şəriətdə olan əmirləri yerinə yetirməkdə, qadağanlarından çəkinməkdə əsas faydalardan biri də insanların bir-birini sevməsidir. Nəyə görə zina haram olub, qeybət haram olub, nəmimət haram olub, oğurluq haram olub, yalan danışma və s. kimi işlər haram olub? Çünki bunların hamısı cəmiyyəti dağıtır. İnsanlar arasında nifrət, insanlar arasında kin, insanlar arasında parçalanma mələ gətirir. Ona görə yəhsiz bir insan olarsa, İslam dinində bu tək qalmaz. Xəstələnəndə onun yanına gələn bir müsəlman tapılmalıdır. Hətta gəlsin bu insanı görsün, xəstədirsə halını, keyfini soruşsun, başqa müsəlmanlara təbliğ eləsin ki, bu insan ziyarət olunsun. Hətta vəfat eləyəndə ətrafında adam olsun. İslamın gözəlliyi burada ortaya çıxır. Baxın, qeyri-müsəlman cəmiyyətlərində gündə meyitlər tapırlar bağlı evlərdə, bu meyidin, bu insanın ölməsini bilmirlər ta onun iyi, ilənmiş iyi qonşuları yayılmadıqca. Çünki onlarda baxırsan, bəzən övlad, bəzən övlad qeyri-şəri olur. Qeyri-şəri, dini nikahdan iləri gəlmir. Qadın nədir, kişi nədir, baxırsan qeyri-adi cinsəl əlaqələrdən ortaya gəlirlər. Zinadan ortaya gəlir uşaqlar. Böyür, böyəndən sonra nə ana tanımır, nə ata, nə hörmət, nə mərfət. Bəlkə də evlənmir, ona görə ki, evlənməyi böyük ayıb bilir. Və yaxud da güvənəs adam tapır. Belə yaşayır, yaşayır, qocalır, gedir. Onu ziyarət edən kim olmalıdır? Kimi var? Sonra da baxsan, o qədər içir ki, partlayır, ölür. Və yaxud da qocalır, məsələn, kimsələn tuta bilmir. Yəni, biz bunu görürük artıq bu aləm, bu dünya üzü bir kənd kimi olur. Dünyanın o başında olanı sən bugün evdə bilirsən nədir? Xəbərlər yayılıb, hər tərəfə yayılır. Nə qədər eşidirsən xəbər ki, filan ölübdür, nədən biliblər? Qonşuları iyi hiss eləyib, polisə zəng eləyib, polis gəlib qapını sındırıb, içəri girib görüb, bu adam ölübdür. Bəzən qadın, bəzən kişi, bəzən qadın, bəzən kişi. Hətta bu yaxınlarda bir xəbər eşitmişəm, bir adama aparıblar, nə deyirlər, balinsalarda bu, ölü, ölü, nə? Morq. Aparırlar da morqa qoyurlar, yəni adamın, yəni ki, deyirlər, bu şey öldü, getdi, qutardı məsələ. Morqdan nə bilir, güzün adam durur. Xaladeniklər, dondurmalar yerir, adamı qoyurlar ora. Ora paranı deyir, adam qalxır yerindən. Ay qardaş, hara tələsirsən, bəlkə bu adam ölməyib. Hara parasan morqa. Bu onu göstərir ki, əgər xəstə ziyarətini onun əhli, ona canı yanan, onun üstündə durmasa, bundan tezliklə, yəni ki, canlarını qutarmaq istəyirlər. Öldü, yarı ölü oldu, fərqi yoxdur. İslamda belə bir şey yoxdur, qardaşlar. İslamda belə bir şey yoxdur. Umar ibn Xattabın, Abu Bakr radiyallahu dövründə, xilafət dövründə, Abu Bakrın xilafət dövründə, Peyğəmbərin vəfatından sonra, yəni Abu Bakr bu şey nə vaxt ondan bilinir? Xəlifə olduqdan sonra. Abu Bakr radiyallahu bir şəhərin, bir ölkənin xəlifəsi deyil idi. Başçısı deyil idi. Yer üzündə olan müsəlmanların, məşriqdə, məğribdə, cənubda, şimalda, hər yerdə olan müsəlmanların o vaxtı xəlifəsi idi. Xəlifə Peyğəmbərlikdən sonra rütbə, vəzifə olaraq ən uca məqamdır. Çünki Peyğəmbərlərin gətirdiyi şəriəti, Peyğəmbər s.ə.v-in gətirdiyi şəriəti insanlara təbliğ eləmək üçün mükəlləf olan bir şəxsdir. Böyük bir şəxsiyyət yəni. Hər gecdən səhər namazını qılır, bu vədə. Məsciddən çıxır, gedir.
Hər gecdən, bunu bir dəfə, iki dəfə deyil, hər gecdən, hətta Əbu Bakr radıyallahu anhu bu hərəkəti Umar ibn Xattabın diqqətini cəlb eləyir. Ki, bu niyə belə eləyir deyə. Sahabələrdə belə bir şey var idi, qardaşlar. Yeməkdə, içməkdə yarışmırlardı. Sahabələr dünyanı əldə eləmək üçün yarışmırlardı. Sahabələr bir mənfəət üçün, sahabələrin ən çox yarışdığı şey yaxşı əməllər idi. Sən Quranı əzbər bilirsən, mən də bilməliyəm. Sən təcrüd qılırsan, mən də qılmalıyam. Sən xeyir işlər görürsən, mən də görməliyəm. Bir-birindən çox salih əməllər etməyə çalışırlar. Bu idi onların yarışı. Bu var da söhbət açsaq qutarmaz. Lakin burada önəmli olan nöqtə nədir? Burada önəmli olan nöqtə nədir? Bu yerlə ilgili gedir, arxası ilə görürüm, hara gedir? Əbu Bakr adalan gedir. Görür ki, Mədinədən, bu adam Mədinədən uzaqlaşır. Mədinənin kənarına gedir. Yəni, burada bir-iki öy var. Bir-iki ev var, bir-iki ev. Yəni, əsla adamların çoxu bu evlərə gəlmirlər. Çünki kənddən, Mədinə şəhərindən uzaqdadır. Görür ki, evə girdi. İçəridə durdu bir müddət, sonra çıxdı, getdi. Umar ibn Xattab gedir, o evə baxır ki, kimdir burada? Görür ki, bir arvat var. Deyir, subhanallah, bu arvat kimdir, nəçidir, Əbu Bakrın qohumudur. Deyir, yəni ki, tanımırdı, yəni bu arvadı tanımırdı Umar ibn Xattab. Gedir, qapıyı döyür, içəri girir, görür ki, bu arvad qoca bir arvaddır. Qoca, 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 yaşlı bir arvaddır. Gözləri də kör, beli də bükülüb, tərpənə bilmir. Deyir, ya Allah, ya Allah. Soruşur ki, ey nənə və yaxud ey xanım, sən kimsən? Deyir, ey oğul, mən yaşı böyük, yaşlanmış, gözü kör, ehtiyacı olan bir qadınam, hərəkət edə bilməyən. Deyir, yaxşı, bu sən yana gələn adam kimdir? Kimdir sən yana hər gün gələn? Deyir, bilmirəm. Bilmirsən, dəhşətə gəlir. Yəni, burada qohumluq yoxdur. Necə bilmirsən yəni? Deyir, bəs. Bax, deyir ki, deyir, bilmirəm. Deyir, bəs o bilmirsən gəlir, amma o adam nəyinir sən yanında? Nə ilə məşğuldur? Sən pulum götürür gəlir, sənim evi ona nəsə uğrayırım, nəyinir o adam? Deyir, hər gecdən bu bada gəlir, yeməyimi hazırlayır, içməyimi hazırlayır, paltarımı yuyur, evimi silir, süpürür, sonra çıxır gedir. Kimdir bunu eləyən? Kimdir bunu eləyən? İslamın birinci xəlifəsi, Əbu Bakr. Baxın, qadın təkdir, heç kəsi yoxdur, xəstədir, amma müsəlmanlar onu tərk eləmir. Nəinki ziyarət etmək, bütün xidmətində durur müsəlmanlar. Budur İslam dini. Budur İslam dini. Ona görə insan yəhsiz də olsa belə, İslamda arada qalmır. Amma bir adam desə ki, bugün biz görürük ki, İslam hökumətlərində arada qalanlar var. Biz deyirik, səbəb odur ki, İslam gözəl şəkildə tətbiq olunmur. Çünki tarix bunu belə sübut eləyir. Tarix bunu belə sübut eləyir. Umar ibn Xattab, radiyallahu, bu hadisədən sonra deyir ki, deyir, vallahi ya Əbu Bakr, mən bu günə kimi səni keçə bilmədim xeyir əməldə. Lakin bu gündən sonra heç keçə bilməyəcəm. Üçüncü faydalarından, xəstəni ziyarət etmək üçüncü faydalarından rica olunur ki, sənin ziyarətin səbəbi ilə xəstə şəfa tapsın. Bax, nəyə görə, əziz qardaşlarım, nəyə görə? Çünki xəstəni ziyarət edən adamdan tələb olunan əməllərdən biri də xəstə üçün dua etməsidir. Peyğəmbər s.ə.v. deyir ki, bir müsəlman üçün dua eləyərsə, mələk onun duasına amin deyər. Mələk onun duasına amin deyər. Ona görə bəzi elməli deyir ki, xəstə ziyarətinin faydalarından, həmin ziyarət ucubatından həmin xəstənin şəfa tapması inşallah mümkündür və yaxud səbəblərindəndir. Burada önəmli bir fayda var. Peyğəmbər s.ə.v. buyurur ki,
La yu'minu ahadukum hatta yuhibba li akhihi ma yuhibbuhu li nafsi. Sizdən biriniz iman gətirmiş olmaz. İmanı kamil olmaz. Tam iman gətirmiş olmaz. Ta özünə istədiyi mənfəəti, xeyri başqa qardaşına istəmədikcə. İhlasla.com saytı tərəfindən təqdim olundu.